Üç otaqlı paket kupçalı yeni təmirdən çıxmış evimizi təqdim etmək üçün gəlmişəm sizlər üçün, əziz dəyərli müştərilərimiz. Evimizin deməli ünvanını və qiyməti sonda sizə çatdıracağam inşallah. Axıra qədər izləmədə qalın. Deməli gördüyünüz kimi evimizin bu sahəsindən evin böyrünə keçməyə yerimiz var. Burada rahat istədiyiniz su ehtiyac su çənini qoya bilərsiniz. Həyət yanımız da genişdir, rahat maşın daxil olur. Yəni vurğulayım ki, paket kupça. Evimiz tam hazır vəziyyətdə salınıb veriləcək. Aboyuna kimi, kombisinə kimi hər bir şey qoyulacaq. Bax, burada belə bir mətbəxdir. Yerimiz isə polumuz laminat olacaq. Burada bir yataq otağımız yerləşir. Əlavə olaraq burada da bir yataq otağıdır. Radiatorla, kombisinə tutmuş hər bir şey qoyulub təhvil veriləcək. Gördüyünüz kimi burada da sanitar və sanuzel qovşağıdır. Aksesuarlar da öz yerində. Evimizin damına buradan çıxışımız var. Və burada bizim qonaq otağımız. Gördüyünüz kimi geniş. Və yerdə də ki laminat vurulur. Hər bir şey aboyuna kimi təhvil veriləcək sizə. Deməli, əziz dəyərli müştərilər. Deməli, evimiz yerləşir Binə mərkəzdə. Binə qəsəbəsi, Xətai rayonu Binə qəsəbəsi. Xətai yox, əstəğfurullah, Xəzər rayonu Binə qəsəbəsi tam mərkəzdə yerləşir. Evimizin ilkin satış qiyməti 110 min manata deyilir. Real müştərilərə endirimli olunacaq. Allah alan satan da xeyir versin. Sağ olun, var olun.